Türkiyənin Kahramanmaraş vilayətində yanğınsöndürmə təyyarəsi qəza yol quyub. Qafqazinfo Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, təyyarənin göyərtəsində 8 ekipaj üzvü olub. Bildirilib ki, vilayətin 12 fevral rayonunun Ilıca məhəlləsinə endirim düşüb və nəticədə meşəlik ərazidə yanğın başlayıb. Əraziyə cəlb olunan yanğınsöndürmə təyyarəsi hələlik bilinməyən səbəbdən qəza yol quyub. Hazırda bölgədə axtarış-xilas etmə işləri davam edir. Əlavə məlumat veriləcək. Bakıda gənc oğlan yüksək dozada narkotik maddə qəbul etməsi nəticəsində dünyasını dəyişib. Ölkə TV xəbər verir ki, hadisə Nizami rayonu Bəhros Nuri ev küçəsində qeydə alınıb. Həmin küçədəki evlərdən birində yaşayan 22 yaşlı şəxs yüksək dozada metamfetamin qəbul etməsi səbəbindən dünyasını dəyişib. Faktla bağlı Nizami rayon prokurorluğunda araşdırma aparılır.